Hal-hazırda ölkədə bir panika yaşanır, bir xaos var. Korona virusu bir tərəfdən, demə, neftin qiymətinin düşməsi bir tərəfdən. Azərbaycanda da neftçilərin hüquqlarını müdafiə edən yəni, yeganə insan demək olar ki, sizsiniz. Ümumiyyətlə, hal-hazırda neftçilərin vəziyyəti nə yerdədir və bizim dövlət neft şirkəti SOKAR bu işçiləri ən azından sağlamlığını qoruya bilirmi? Yəqin ki, sosial şəbəkədə də arada gördüm, böyük bir davam getdi dövlət neft şirkəti ilə bu koronavirusla mübarizə ilə bağlı. Və ən təhlükəli sahədə də işlərin diqqət yetirilməli olan dövlət neft şirkətinin obyektləridir. Ona görə ki, dövlət neft şirkətinin əsas yataqlar, köhnə yataqlardır, özünün tabeliyində olanlar və dəniz obyektləri də çoxdur. Və dəniz obyektləri, istək köhnə yataqlarda, istək dəniz obyektləri, hansı ki, işçilərin kompakt işlədiyi, yaşadığı yataqxanalar var, dincəlmə otaqları var və s. və ilaxır. Mən deyim ki, yalnız 2 həftə bundan əvvəl başladılar tədricən ölçü götürməyə. Amma indinin özündə mən o kifayət qədər hazırlıq hesab eləmirəm. Əvvəlcədən də yataqxanalarda, əsas yataqxanalarda təminat ki, hansı ki, bunları daimi təmiz geyimlə, xüsus geyimlə yuyulması və s. Təmizlənməsi, təmirində bəzi korrupsiya halları olduğundan burada koronavirusa qədər normal tədbirlər görülməmişdir. İş yerinin sağlamlığında çox böyük fəsadlar var idi. Sağlam iş yerlərinin yaradılmasında fəsadlar var idi və hesabatlardan da gördünüz ki, həmin o məhz koronavirusa qədər həmin iş yerlərinin sağlam iş yerləri olmadığından Azərbaycanın neft sektorunda 6 nəfər həlak olmuşdu ötən il qəzalar nəticəsində. Bu hələ davam eləməlidir. Müdamədə əlaqə saxlayıram işçilərinə. Bir 10 gün bundan qabaq artıq gəmiyə buraxılanların qızdırmasını üşüməyə başlayıblar. Bu da ki, bir o qədər deyim ki, çox önəmlidir dövlət deyirəm ki, yəni diqqətli yoxlama da dövlət. Yataqxanalarda və iş yerlərinə limonlu maddələr veriblər, spirtik ki, təmizləməyə. Amma deyim ki, tam müdafiə deyilin, ən əvvəl suyun da keyfiyyətinə fikir verilməlidir, daşınan suyun keyfiyyətinə, osmos qurğusunun işləməsinə fikir verilməlidir, xim reagentlərin köhnə yaxdı ki, vaxtı keçməmiş olduğuna fikir verilməlidir, yemək yataqxanalardakı onlar içici özləri də qızdırıb bəzi yeməklər yeyirlər. Ən əsas da yeməkxanalarda fikir verilməlidir. Hazırlıq o qədər də yüksək səviyyədə deyil. Verilirmi baxın? Fikir verilirmi? Mən işçilərlə daimi əlaqə yaradıram, baxır yerə. Eləsi var, verir. Məsəl üçün, bugün özümüzdə gülməyimiz tutub, hər qapın ağzında zibil qablarını göndərdilə mənə araq butulkaları, özdə xan arağa. İndi bunun şəklini qoysam, deyəcəklər ki, virusa qarşı mübarizədir, amma təhlükəlidir, iş yerində arağın qəbul çox təhlükəlidir. Yaxud da ki, o Xəzər Yaşə var bir dənə, həmişə mən yazıram və onları həmişə tənqid edirəm, ona görə ki, onların pişirdiyi çörəyi bir dəfə çıxardıb qoymuşam, yeməklə və s. qablaya çəkib göndəriblər ki, spirt qablarıdır. İndi davasını eləyə bilmirəm, ona görə ki, deyəcəklə biz hansısa profilaktik tədbirlərdən ötürürük. Bu iş üçün arağın eləməsinlər de. Ümumiyyətlə qada-qada arağın gətirilmə, xan arağı. Bugün mən Azərqazla işçilərlə əlaqə yaratdım. Düzdür, hökumət Nazirlər Kabinetinin bilirsən ki, komissiyası qərar verdi ki, Azərışıqda Azərqazda soqardı və əməli başlı izah eləməyiblər ki, bu adamlara ödəniş nətər olacaq, bu adamların təhlükəsliyi nətər qoyunacaq, qorunacaq və bu adamlar mütləq hamısı çıxmadı və yox. Nəyi eləyirlərsə bir dənə qərarı yazılır, punktların altından yazılır. Məsələn, ikinci punkt, 2, 1, 2, 3, bunlar nə olmalıdır? Və soruşuram ki, maski ilə təminatınız nətərdir, qoruyucu maski ilə, ona görə ki, bura tək Azərqaz yox, Azərışıq da bilirsən ki, kommunal xidmət məşğul olan bu insanlar qazla, suyla, işıqla daimi təmasdadırlar. Məsəl üçün, bir günlərim Azərqaz işçilərlə danışıram, deyir, gedirik biz
sayğaclı quraşdırıq işimizdə heç birisinə maska verilməyib. Qoruyucu vəsaitlərinin təmin olunmayıblar və düşünürəm ki, bu ölkənin hazırlıqsızlığı ilə əlaqədardır. Ümumiyyətlə, Sovet vaxtına adamıyam mən. Sovet vaxtında belə bir təhlükələr gələndə birinci insanları psixoloji amillərdən qoruyurlar. Bəzən məsəl üçün siz jurnalistlər də biz özümüzdə sosial şəbəkədə hay basırıq ki, niyə Səhiyyə Naziri vermədi ki, kim öldü, kim qaldı, harada basdırdılar, neynədilər. Amma Sovet vaxtında psixoloji qoruma var idi oğlum. Sən bilirsən nə qədər adam o psixoloji ataqya məruz qalıb, artıq koronavirusdan da bətər vəziyyətə düşüb. Ölkəyə hazırlıq vəziyyətindədir, biri fövqəladə vəziyyət eləm, elə bir ki, xaos yaranılır bir dənə, hərə özü bildiyi kimi hərəkət eləyib. Məsəl üçün, mən bundan qorxmuram. Mən bir virusda bir dənə çəkinmirəm, sizlər də çəkinmir çoxumuzda. İmmunitet möhkəm olmalıdır, insan öz-özünü qorumalıdır. Mənim yanaşımam başqadır, bu sadəcə olaraq böyük bir dövlətlərin düşünülmüş siyasətidir. Mən bunu bir bioloji olaraq hesab edirəm. Bu mənim yanaşmamdır. Və bunun ardınca da neftin qiymətinin düşməsi. Ay, sağ ol. Bunun ardınca da neftin qiymətinin düşməsi. Gəl baxaq, koronavirus başladı, miqrant məsələsi donduruldu, sərhədlər bağlandı. Heç səs çıxmır o Suriyadan gələn və qapısı açıldan Türkiyənin qapısı açıldan sonra o insanların başına miqrant məsələsi qaldı. İqtisadi köçüntülər meydana çıxmağa başlayıb. Neftin qiymətini düşür, özdə düşəcək hələ və bilərəkdən düşür, bilərəkdən də saldırılır. Bu sadəcə bu, bəlkə də bir siyasətdir. İqtisadi siyasətdir. Hansısa bir siyasətdir. Hansı yönündə? Amma biz nə eləməliyik? 2015-ci ildə şirkətlərin çoxusu işçilərini iqtisad eləmişdi, neftin qiymətini aşağı düşmədi. Optimallaşdırma adı ilə, işçilərin sayının azaldılması yönü ilə və mən sənə deyim ki, iqtisad da tələb olunmurdu. Çünki qeyri-qanuni olaraq dövlət müəssisələrinin çoxusu işçilərinə müvəqqəti müqavilə bağlayırlar. İndi də azaldılacaq. İndi də çoxlu sayda insan işsiz qalacaq. Və mən düşünürəm ki, dövlətin siyasətinin bir bəndi də olmalıdır ki, bu halda, bu zamanda insanların həm psixi cəhətdən zəifləməsinə, ölkədə xaosun olmasına, ölkənin bu ağır virusa hazır olmamasını nəzərə alıb, ümumiyyətlə, müvəqqəti müqavilə ilə işdən azad olunmasının qarşısı alınmalıdır. Sosial müdafiə fondu var. Sosial müdafiə fondu, siz bir baxın ki, İşdə xəsarət olub, əli olmuş adamlarla mı maraqlanır? Buradan deyirlər ki, 60 yaşından yuxarı insanlar çölə çıxmasın. Bəs maraqlanan varmı ki, bu insanlar evdə qalanda bunlara ərzaqı kim gətirəcək, adicə təqaüd kartlarını haradan alacaqlar? Yaxud ki, ağır diabet xəstələr var, bunlar insulinlə hansının təmin olunma var. Siz heç bir bənddə, hansısa bir hazırlıqda bunu müşahidə edirsiniz, yox. O günləri mən biraz Dövlət Neft Şirkətinin sözçüsünü öz iradımı bildirim. İradım da haqlı idi və çox böyük fəxrlə danışır ki, biz tədbirlər görmüşük, hər an aparıb kompüterini evində işlədik. Bu elə qədər gülməlidir ki, çünki müəyyən bir proqramlar var. Sokarda, şöbələrdə hamı bir-birindən əlaqədir. Yəni, bunlar internetlə hesabatlarını elə quyulara baxmaq var. Çox böyük bir istisalatla əlaqəli olan işlər var. Kompüteri götürüb evdə işləmək absurd məsələdir. İlkin növbədə mən onda çox ciddi ehtirazımı bildirdim. Ondan sonra gəmilərə, minənlərə qızdırmasını uçmaya başladılar. General Əsadov gəmisinə 450-460 nəfər adam mindirilirdi. Hamısı da basa-basına, qırğınla, ona görə ki, gəmilər vaxtı-vaxtına verilmirdi. İnsanlar küçələrdə qalırdılar, buyurlarda gecəli yerdir. Görürdün ki, mən həmişə qoymuşam ki, bunlar küçələrdə qalırdı, insanlara xəbərdarlıq elmir, nə gəmi gələcək. Həmin gəmidə gedənlərin və geri qaydanların təhlükəsini nə cür təmin olunur bir-birindən? Onlar təmasdadırlar. Bir yerdə nəhd oynayırlar, domino oynayırlar, bir yerdə çörək deyirlər, bu hamısı təmasdadır. Bəs gəminin içində hansı tədbirlər görünür? Hansı dezinfeksiya edici tədbirlər görünür? Heç birisi. Və mən düşünürəm ki, elə bir ki,
Azərbaycan həmişə Allah qoruyur. Və dövlətin qorumadığı bu dəqiqə, yəni onun risklərə hazır yumşaldıcı tədbirləri normal ortaya çıxmadığı üçün mən deyirəm ki, taleyinə buraxılır və insanlar özləri özlərinin taleyinə buraxılır. Hər kəs özünü və ailəsini qorumalıdır ki, bu gələdən bəladan qurtarılsın. Hələ ki, dövlətin verdiyi, cəmada açıqladığı tədbirlər absurd. Mirvar xan, elə siz Sokrata toxundunuz, mən özümdə Sokrata toxundum. Mən çox yaxşı yadımdadır 2015-ci ildə günəşli hadisəsi, ondan sonra bir neçə dəfə... Dekabrın 4-də. Bəli, bir neçə dəfə də... 2016-da, 19-cu platforma. Bəli, bəli. Dəfələrində kiçik də olsa qəzalar baş verirdi. Sokar milyardlar qazanır, amma işçilərin həyatı bir növ təhlükədədir. Yəni, niyə heç olmasa yəni bir insan fəndə yoxmur ki, yəni, bu işçilərin, bu fəhlələrin hesabında milyardlara qazanır bu şirkət? Qəşək sualdır. Deməli, 5 ildə, ötən dəfə hesabladım, 2010-2015-ci il arasında 210 nəfər həlak olmuşdu, onun 90 nəfər ümumiyyətlə hasilasının 90-ı dövlət neft şirkətinin işçiləri idi. Xəsarət alanları demirəm, məsəl üçün, bu il xəsarət alanların sayı 57 nəfərdir. Hələ gizlədilənlər var onun içərisində. Dövlət neft şirkəti şəffaf qurum deyil. Bir neçə müddət bundan qabaq Sabit bəy yaxşı bir tədbir keçirmişdi. Orada rəqəmlər oynayırdı. Dövlət neft şirkətinin maliyyəsi, xərcləri, büdcəyə köçürtmələr və s. Və hesablama palatasının nümayəndəsi oturmuşdu. Sonda mən artıq dözə bilmədim. Dedim ki, uşaqlar, bu rəqəmlərdir. Bu rəqəmlərin aşağıda görmürəm mən. Gəlin götürək sosial işçilər sosial vəziyyətini yaxşılaşdırmaq üçün ayrılan məsələ. Böyük pullardır. Xərcləmir o işçiləri. Ekologiyanı yaxşılaşdırmaq üçün işləmir o xərcləmir işçilərə. Qəzalar. Bizim 10-cu platformla əlaqədə, əlahiddə dövlət açıqlamadı. Biz isə araşdırma, qiymətləndirmə apardıq. Və sübut elədik ki, bu dövlət neft şirkətinin məsuliyyətsizliyindən olur. Ayrılan vəsaitlər təyinatı üzrə xərclənsə və bu xərclənmələr şəffaf olsa, onda ortaya çox şey çıxar. Gəlin, baxaq, dövlət neft şirkətinin dövründə başına nə qədər MMC-lər var. Bəzən biz baxırıq ki, bir şöbəyə paralel MMC var. Və bəzən, mən demirəm, işçilərlə təmasım özündə 25 il dövlət neft şirkətində işləmişim. Mənim həyat yoldaşım 16 yaşından o neft sektorunda işləyib, ilə orada da rəhmətə gedib. Yəni, sahəyə həddindən artıq bələd bir insana. Tutaq ki, dövlət neft şirkətində Xəzər Dəniz Neft Qaz Tikinti Tresti var. Belə adda bir dəndə MMC var. Axtarsın xəmini MMC-nin rəhbəri ilə o şöbənin rəisidir. Mən deyərdim ki, bir çox bitsellərin özlərində MMC evləri var. Bir çox idarə rəislərin MMC evləri var. Elə bir ki, bu cibdən alıb o cibinə məsrəfi qoymaqdır, məbləği qoymaqdır. Və tələb eləmişik. Biz məsəl üçün yazmışıq ki, hətta islahatlara dair təklif də vermişik. 2018-ci ildə Energetika Nazirində, hökumətə də ki, dövlət neft şirkəti tamamilə biznes quruma çevrilməlidir. O böyründəki asıl attachmentləri, mən onlar appendisitlər deyirəm, onlar təmizlənməlidir. Sırf aparıcı şirkətlər kimi bir quruma çevrilməlidir və o fəaliyyəti təkrar edən MMC-lər ləğv olunmalıdır. O, dövlət neft şirkətində olan yüklər idmandır. Mən o dəndə yazdım, bir kukla kağıtları yoxdur tərkibində. Kənd təsavvur, o dövlət neft şirkətində verilməyən bir şeylər yoxdur. Xəzər tibadıdır, xüsusi bir, hətta ictimai birlik də yaradıb. Dövlət strukturunun içərisində ictimai medinə əlaqədər, ictimai bir birlik yaradıb. Orada bütün neçə məhulları, balaları deyirəm, çoxlu sayda mətbu orqanları, CBC, CBC Futbol, indi də Xəzər TV ora daxil oldu. Yaxşı,
Neft çıxarırıq, yoxsa incəsənətlə məşğul. Dövlət neft şirkətinin çox arzulayardım ki, bir dənə mahnı rəqs ansamblı da olsun ki, tamamilə bu ictimai birlik özünü göstərsin. Çünki hər şeylə məşğuldur. Dövlət neft şirkətindən çox qurtalasan, çayı da var, düyü də var, o başqa bir məsələdir. Yəni, dediyin suala qayıdıram, çox uzun uzadı getdin ki, sən dedin, niyə qəzalar baş verir? Ona görə ki, qanun pozu 2009-10, 11, 12, 15 Azərbaycan Əmək Məcəlləsi o qanunda pozulmasında əsas da günahkar dövlət neft şirkətinin sahi üzrə məsul şəxsləridir və dövlət neft şirkətini yoxlayan hesablama palatasıdır. Günahkar audit şirkətlərdir ki, onlar aydınlaşdırmırlar ki, bu vəsait həmin uçan estakadiyə xərclənibmi? Sənətdə hamısı var. Mən hidrotexniki sarujeniyayı yaxşı bilirəm. Tikinti quraşdırma idarəsində işləmişəm, istehsalat şöbəsində. Mən bilirəm ki, smeta nətəri tutulur, mən bilirəm ki, Form 2 dillə təhvil təslimatı, onlar nətəri verir kağızda. Mən istəyərdim ki, o gün tədbirdə də dedim, elə arzulayıram ki, haçansa bir müstəqil qurum olsun və hamısını yoxlasın, hər şeyi aydınlaşdırsın, ortaya şəffaf hesabat gətirsin. Sənin sualın kimi, nəb xalqa məxsusdur, yoxsa hansısa oligarxa, yoxsa hansısa MMC rəhbərinə və bu heç vaxt olmayacaq. Ona görə ki, bu böyük bir zəncirin bir halqasıdır. O halqa qırılarsa, çoxlu hadisələr baş verə bilər. Olduqca, ona görə də uzun illər belə gedəcək, insanlar əziyyət çəkəcək, koronavirus çox adam qırır, yoxsa, baxın, iş yerlərində bizə də kiçik bir araşdırma aparırıq. Hansı güclü olub olun, hansı iqtisadiyyatımıza zərbə vurur, hansı insanların taliyinə zərbə vurur, koronavirus, yoxsa düzgün xərclənməyən vəsaitlər. Hazır ki, vəziyyətdə neftçilərə tövsiyəniz nədir? Mən çox arzulayardım, neftçini özüm kimi görmək istəyirəm. Məni yetişdirən olub, mənim yetişdirmələrim var. Bizim hasilat sənayesində prezidentin dediyi könüllülər çoxdan bizim təşkilatın 100-ə kimi könüllüləri var, valantyorlar deyirik, koordinatorlar. Amma biz onları çox qoruyub dizlədirik. Mən arzulayardım ki, neftçi doğulanda Allahdan verən haqqını və doğulandan sonra ölkə qanunu, konstitusiyasını ona verilən haqqı qoruya bilsin. Özünə hörmət eləsin ki, işə gedirənin mütüyünə çörünməsin. Bu dəqiqə Azərbaycan neftçisini işə götürən mütüləşdirib. Mütü insan, mütü evlad böyüdəcək. Həmin evlad torpağımı qorumalıdır. Mütü insandan torpaq qoruyan olmayacaq. Bugün neftçisinə mənim səhifəmdə laq qoymağa icazə yoxdur ki, işdən çıxarılacaqsan. Bugün neftçiyə deyirlər ki, siz mirvariyə şikayət edəsəniz, sizi MTN tutacaq. Mən başım çıxmır. Niyə MTN? O qədər mütüləşiblər ki, ərzə yazmağa qorxurlar. Ona görə qorxurlar ki, oraya qoruyan işdə insan yoxdur. Həmkarlar təşkilatı dövlət neft şirkətinin qeyri-rəsmi strukturunun qapazaltısını olur. Dövlət əmək müfəttişliyi ərzə olmadan işçini yoxlamır. Ərzə olanda da sadəcə yola verir. Tam məsuliyyətə mən onu deyirəm. Əlimdə o faqlar var. Nə cür yola verir? İşçinin nətər güdəzə verir işə götürənin qabağında. Bu günləri Zenit Enerji Kampanya görürsən ki, davamızı aparıb. 168 nəfər işçini 3 ildir mələdirlər. Vaxta vaxt nəmə haqqını vermirlər, onları xüsusi qeymlərlə də təmin eləməyiblər. Görürsən, ərzə yazmağa qorxurlar ki, birdən dövlət neft şirkətinin xətirinə dəyər. Bir söz çıxmaq istəyirəm, mənim yoldaşım Qarabağlıdır. Deməli, qabaqlar Horadizdə sərhəb idi. Kətdə qızla bulaq başına gedəndə Rus saldatı görən kimi deyirlər, az üzü əyni çevir, saldat görər, acıq tutar, xətirinə dəyər. Bax, qorxurlar sözlərin deməyə ki, sokarın xətirinə dəyər, balaca müdürün, böyük müdürün xətirinə dəyər. Mən istəyərdim ki, o qorxan dəf eləsin, qanun vericiliyimizi baş üstünə tutun, haqqını müdafiə eləsin. Haqqını müdafiə eləməyən insan, mən
en aşağı nəzərlə baxıram, Timur'da kişi xeyirli olanda.